Vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Bu gün biz sizə Xırdalan şəhərinin tam mərkəzində 1-ci Milyonlər məhəlləsində Xırdalan şəhərinin çox gözəl bir ərazisindədir bu ərazi. Tıxacsız bir ərazidir. Yaxınlığında 3 saylı məktəb, 4 saylı, 11 saylı məktəbin tam yaxınlığında icra hakimiyyətinə nisbətən yaxın bir məsafədə 2 mərtəbə 3 otaqlı paket kupçalı həyət evinin çəkisinə gəlmişik. Qonaq otağıdır. Elə bir qiymətə satışa çıxarılıb ki, Xırdalan şəhərinin tam mərkəzində belə qiymətə 3 otaqlı kupçalı həyət evi yoxdur, yataq otağıdır. Paket kupçadır, təkrar edirəm və tam mərkəzdədir. Geniş belə bir sanitar qovşağı var. Qazı suyu işığı daimidir. Bir otaqlı bina evinin qiymətinə çıxarılıb bu mənzil. Belə bir geniş yataq otağı, geniş mətbəxi və indi biz sizə birinci mərtəbə ilə tanış eləyəcəyik. Evimizin çöldən fasad görüşüdür. Bax bu hissəni mənzil sahibi istəsəniz, yəni açıb və qaraj eləyə bilərsiniz. Bax bu hissədən açılacaq və qaraj olacaq. Belə bir qarajdır. Burada da köməkçi otaqlardır. Köməkçi otaqlardır. Satış qiyməti 80 min manatdır, kupçalıdır. Bu gün bu qiymətə Xırdalan şəhərinin mərkəzində demək olar ki, ev yoxdur. Demək olar ki, həm də bu mənzil bir otaqlı bina evi qiymətinə satılır. Qiymət 80 min manatdır. Ətraflı məlumat üçün bunu zəng eləyə bilərsiniz. Bu günə bu qədər, sağ olun.